Azərbaycan sülhü müharibə vasitəsi ilə təmin etdi. Hesab edirəm ki, bu lazımınca nəzərdən keçirilməlidir. Bu fikri Azərbaycan Prezidenti İlham Əliyev Bakıda işə başlayan sülh və qlobal təhlükəsizlik naminə dialoq mövzusunda 6-cı Ümumdünya Mədəniyyətlər Arası Dialoq Forumunun açılış mərasimində çıxışında deyib. Beynəlxalq təşkilatların Ermənistanın işğala son qoyması ilə bağlı qətnamə və qərarlar qəbul etdiyini xatırladan dövlət başçısı bildirib. Qətnamələri qəbul edənlər onların icrası üçün heç nə etmədilər. Onda biz sülhə müharibə yolu ilə nail olmalıydıq. 2020-ci ildə 44 günlük vətən müharibəsi nəticəsində ərazilərimizin böyük hissəsini azad etdik. Sentyabr ayında biz ərazi bütövlüyümüzü, suverenliyimizi tam şəkildə bərpa etdik.